Yanvarın 19-da Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargahının keçmiş rəisi General-Leytenant Murad Deyr Qırqaryans erməni mediasına yanğınla bağlı müsahibəsində korpus komandirinin işdən çıxarılmasını tənqid edərək, onda Paşinyan da gərək istifa versin deyir. O bildirib ki, əgər 2-ci ordu korpusunun komandiri işdən çıxarılıbsa, bu məntiqə görə Paşinyan da Ali Baş Komandan kimi vəzifəsindən uzaqlaşdırılmalıdır. Bu yanlış və anılmalıdır. Bunu heyətlə etmirlər. Korpus komandiri olmaq üçün nə qədər vaxt lazım olduğunu bilirsiniz. Taqım, rota, batalyon, diviziya, bəli, fövqəladə vəziyyət yaranır. Amma korpus komandiri niyə uzaqlaşdırılmalıdır? Bugün məhz Ermənistanda bunu belə edirlər. Noyanberyan istiqamətində yaxşı hərbi general Sərkisyan var idi və o müharibədən əvvəl vəzifəsindən uzaqlaşdırıldı. Bu necə mümkün olur? Axı bu yolla döyüş effektivliyi pozulur, generalın nüfuzu məhv edilir və bu az qala məğlubiyyət deməkdir. Bu cür hədəf almaq olmaz. Generallar rəhbərlikdə olmalıdır. Məsuliyyəti bilavasitə bu hərbi hissənin rəisi, arxa cəbhənin rəisi, batalyon, rota komandiri daşımalıdır deyə general hiddətləri. Xatırladaq ki, yanvarın 19-da saat 01:30 radələrində Ermənistan Müdafiə Nazirliyinin Geqakonik rayonunun Azad kəndində yerləşən mühəndis rotasının sığınacağında yanğın baş verir. İlkin məlumata görə yanğın nəticəsində 15 erməni hərbiçisi həlak olub. Faktla bağlı cinayət işi başlanıb. 2-ci ordu korpusunun komandiri və digər vəzifəli şəxslər işdən çıxarılıb. Qeyd edək ki, Geqarkunik rayonunun Azad kəndi Basakeçərin Ağkilsə kəndidir. Digərləri kimi bu kəndində Azərbaycanlı əhalisi 1988-ci ildə öz doğma yurt yuvalarından didərgin saldı.